Gününüz nurla boyansın, hörmətli tamaşaçılar. Tarixdən soraqlar verilişinin ekspozisiyasını bu dəfə səyyar tərzdə sizə təqdim etməyimiz heç də təsadüfi deyil. Çünki qarşıdan, yəni mart ayının 23-də Azəri Milli təqvimə görə bizim 6029-cu ilimiz gəlir. Fırsatdan istifadə edib Azəri Milli təqvimi üzrə 6029-cu ilin Gəlişi münasibəti üzrə bütün azərləri ürəkdən təbrik edirik. Onlara mübarizlik, mətinlik, məsləh, idrak və fikir aydınlığı, məqsəd uğrunda səfərbərlik arzulayırıq. İndi isə keçək bu ekspozisiyadakı simvolların izahına. Baxdığınız bu qoşa sinar ağacı Azəri milli ideoloji cərəyanının başı, mərhum tarixçi pedaqoq Asif Həsənovun yadıqarıdır. Siz burada qoşa qanad görürsünüz, qoşa gövdə görürsünüz bu sinar ağacında. Bu gövdənin biri məsləki, digəri qanı. Gördüyünüz bu bayraq isə bizim azərlərin əzmini, ruhunu təcəssüm etdirir. Biz 6029-cu ildə qarşıya belə bir məqsəd qoymuşuq ki, bütün azərlər azərlik ideoloji cərəyanı uğrunda, azərliyin böyük idealları uğrunda mətinliklə və mübarizliklə mübarizə farsınlar və öz məqsədlərinə, öz hədəflərinə doğru addım atsınlar. Bax bu Çınar ağacı gördüyünüz kimi köklərə malikdir. Dərin köklərə malikdir. Bu köklər bizim azərləyin köklərinin 6029-cu 6000 daha doğrusu 6029 il dərinə getməsini göstərir. 6029 il dərinlikdə olan, yəni bu planetin torpağının dərinliklərində bizim izlərimiz var. Bizim həyat tərzimizin arxeoloji qalıqları var. Təbii ki, bütün bu məlumatların hamısını biz öz tarixçədən soraqlar verlişində sizə təqdim edirik, təqdim də edəcəyik. Yəni bu baxımdan Azərləyin kökü, Azərləyin dərini bu qunar ağacının, qoşa çınar ağacının özü qədər möhtəşəmdir. Mərhəm tamaşaçılar, səyyar şəraitdə ekspozisiyadan sizlərə söylədiyim vaxt bunlardır. Amma təbii ki, biz Verlişin e, ekspozisiyasını, daha doğrusu biz Verlişin ekspozisiyasını səyyar tərzdə sizə təqdim etsək də, onun e, özünü, Verlişin əsas hissəsini Azəri Neytral Səf Millətsevərlər Partiyasının ideoloji otağında davam etdirəcəyik. Beləliklə, biz Azəri Neytral Səf Millətsevərlər Partiyasının ideoloji otağına doğru yol alır. Möhtəram tamaşaçılar, tarixdən soraqlar verlişinin bu dəfəki, yəni mart ayı üçün hazırladığımız sayını bütün dünyanın çor çar olduğu Azərbaycanlıların soyqırımı adlı bir məqaləyə həsr etmişik. Bu heç bir təsadüf deyil. Çünki sizin bildiyiniz kimi, ümumilli liderimiz Heydər Əliyevin 1998-ci ildə imzaladığı müvafiq hüquqi sənədə əsasən hər il mart ayının 31-i Azərbaycanların soyqırımı günü kimi qeyd edilir. Ancaq mövzunun şərhinə, izahına keçməzdən əvvəl Sizin nəzərinizə çatdırım ki, Azəri Neytral Sərt Millətsevərlər partiyasının sədri, liderimiz İbrahim Azəri bəyin qələmə aldığı həm də adını adınıza çəkdim, əvvəl sizin üçün çəkdim. Bax bu məqalə, yəni bütün dünyanın kör çar olduğu Azərbaycanlıların soyqırımı adlı məqalə özünün məzmunu təqdim etmə fəndləri və aktual istiqamətlərə yönəlma nöqteyi-nəzərindən digər yazarların, digər jurnalistlərin, publisistlərin əsərlərindən fərqlənir. Nə ilə soça bilərsiniz? Məs o müləkkis publisist bu yazısında məsələnin tarixi aspektlərinə daha geniş planda nüfuz edir və onun köklərinə yeriyir. İbrahim Əzəribəy məqaləsini belə bir girişlə başlayır ki, yəni cəmiyyətimizdə çox adam populist çıxışlar zamanı biz bir qarış belə torpağımızı ermənlərə vermərik deyə şoğurlar səsləndirirlər ancaq publisist belə şoqlar səsləndirən. Yəni bu söz pahləvanlarının, söz qəhrəmanlarının qarşısına bizim işğal olunmuş və hətta belə demək mümkünsə, hal-hazırda müasir dövrdə elə bir unudulmuş ərazilərimizi yada salmaqla, yəni onlara öz üzünü tutur və onları həqiqəti, düzü, doğrunu görməyə səsliyir. Bu baxımdan publisist məqaləsində siyasi bir terminin izahını verir. Bu termin eksklav terminidir. İbrahim Əzəli bəy terminin siyasi, tarixi, eyni zamanda onun hüquqi aspektlərinə nüfuz elleyərək bildirir ki, eksklav öz ölkəsinin ərazisinin sərhədlərindən kənarda olan ancaq inzibati cəhətdən öz ölkəsinə tabe olan ərazi anlamındadır. Bəli. Bu anlama, bu nümunəyə cavab verən faktlar hal-hazırda bizim vətənimizin tarixində mövcuddur. Bu baxımdan İbrahim Azəribəy belə eksklav ərazilərin işğal tarixlərinə ekskursiyaya aparır bizi. Ə həmin işğalın doğurduğu nəticələr, daha doğrusu siyasi nəticələr və bu siyasi nəticələrin hansı ictimai, e, istiqamətlərə gətirə biləcəyi və digər bu aspektlərə nüfuz edir. Gəlin məqaləyə nəzər salaq. Mövzüya hər birimizin yaxşı tanış olduğu, siyasətçilərin, adi insanların bar bar bağırdıqları siyasi termini yadınıza salmaqla başlayıram. Yəni bu termin exclave terminidir. Publisist izah edir ki, exclave Yunancada dan Yunan və Latın sözlərinin birləşməsindən əmələ gəlib. E, yəni e, sözün bir hissəsi yunanca dandan e, hissacini şəklisini ifadə edir. Digər hissəsi isə latınca açar anlamına gəlir. E, eksklavın e, siyasi mənasına gəldikdə isə eksklav öz ölkəsinin sərhədlərindən kənarda yerləşən ancaq inzibati cəhətdən öz ölkəsinə tabe olan ərazi mənasını verməklə tamamilə digər dövlətlərin və ya bir dövlətin sərhədləri ilə əhatə olunan region deməkdir. Dənizə çıxışı olan eksklav ərazilər isə yarım eksklav adlanır. Eksklavun əhatə olunduğu yerləşdiyi dövlətin ərazisində isə eksklav E, e, yəni ki e, bir anlamını verən e, anlayış məfhum göz önə gəlir. E, Publisist dünyada mövcud olan belə ərazilərə nümunələr gətirir. O göstərir ki İtaliyada San Marino və Vatikan, Cənubi Afrika Respublikasında Lesotho və Esvatini və s. yəni bunlar vaxt fikrimizə sübut olan ərazilərdir. Təbii ki, bu terminin tarixi, elmi, eyni zamanda siyasi hüquqi elmi aspektlərinə biz nüfuz etdikdən sonra yenə publisistin məqaləsinə əsasən öz ölkəmizin eksklavlarına qaydırıq və İbrahim Azəri bəy onların bir-bir işğal tarixlərini nəzərə çatdırır. Məqaləyə diqqət yetirək. Yəni o birinci yerə, e, deməli, yuxarı əskipara kəndini çıxarır və bu kəndin işğalından başlayır və e, publisist qeyd edir. Əvvəla, e, yəni onu bildirir ki, yəni yuxarı əskipara sözünün, yəni bu toponimin özünün mənası nədir? O izah eləyir ki, toponim, yəni köhnə hissə, köhnə kənd mənasını verir və işğala gəldikdə isə Yuxarı Əskipara kəndi, Azərbaycan Respublikasının Yuxarı Əskipara kəndi 8 iyun 1992-ci ildən Ermənlərin işğalı altındadır. Bu kənddə 279 nəfər əhali olub. Ərazisi isə 8,6 kvadrat kilometr olmuşdur. İkinci kənd Barxudarlı kəndidir. Bizim işğal olunmuş Ermənlilər tərəfindən, yəni Xxlav ərazilərimizdən Varxudarlı 27 aprel 1992-ci ildən işğal altındadır. Onun əhalisi 420 nəfər, ərazisi 3.2 kvadrat kilometr olmuşdur. Varxudarlı kəndinin adı Səfəvilər imperiyası dövründə yaşamış ən məşhur top dökmə ustası olmuş, topçu başı ləqəbi və vəzifəsi olmuş Barxudarun adlandır. Bu kəndin müvərrəsi ilk sakinləri məhz həmin o şəxsiyyətin Barxudarun ailəsi və nəsləri tərəfindən qoyulub, yəni onlarla əlaqədardır. Və üçüncü işğal olunmuş eksklav kəndimizə publisist diqqət çəkir. Bu kənd Naxtəvan Muxtar Respublikasının Kərçi kəndidir. Polisist məlumat verərək bildirir ki, Kərçi kəndi Azərbaycan Respublikasının Naxtəvan Muxtar Respublikasının Sədərək rayonunun Ermənistan ərazisində yerləşən X qラブudur. 23 iyul 1990-cı ildən işğaldadır. Sahəsi 19 4 kilometrdir. Bu kənd Naxtsivan Muxtar Respublikasının ermənilər tərəfindən yeganə işğal olunmuş, yəni Naxtsivan kəndidir. Möhtəram e, tamaşaçılar, publisist ərazilərimizin işğalını xatırlatdıqdan sonra məsələnin daha dərin aspektlərinə nüfuz eləyir. Və ümumiyyətlə bu müharibədə İrmanstan Azərbaycan Dağlıq Qarabağ müharibəsində bizim e, həlak olmuş insanlarımıza, onların sayına e, və sair və ilə xır, yəni bu kimi məsellərə də diqqət yetirir, o qeyd edir. Ümumilikdə 285 nəfər vətən qurbanı mötərizə daxilində qeyd edir, şəhid və 7 nəfər milli qəhrəmanı olan Qazax rayonunun Hal-hazırda sərhəd yanı 13 kəndindən beşi ermənlərin daimi atəşi altında olmaqla 7 kəndi yuxarı və aşağı Əskipara, Barxudarlı, Sofulu, Bağanis ayırım, sar kəndləri deməli ermənlərin işğalı altındadır. Publisist Qazax rayonunun Bu işgal olunmuş, Ermənlər tərəfindən işğal olunmuş şəhərlərinə heç də səbəbsiz yerə diqqəti cəlb etmir. Çünki kütləvi informasiya vasitələrində, mediada Dağlıq Qarabağın, eyni zamanda Aran Qarabağın işğal olunmuş ərazilərindən tez-tez danışılır. Halbuki bizim qərb tərəfdə olan Azərbaycanın qərb istiqamətində olan e, e, olan və Ermənlər tərəfindən işğal olunan şəhərlərimiz haqqında isə çox açılanışdır. Və bu özü isə tarixi həqiqəti təhrif etmək deməkdir. Ona görə də biz məhz həmin kəndləri də nəzərə almalıyıq, həmin kəndlərin işğalını da TTS qabartmalıyıq və bu barədə də ictimaiyyətə, insanlara, auditoriyaya xəbər verməliyik. Bunu da Azəri Neytral Səb Millətsevərlər partiyasının sədri İbrahim Əzəri bəy bu məqaləsində çox məharətlə irəli sürür və bu fikrini, bu e, mantiqini, ideyasını reallaşdırır. E, Publisist qeyd edir ki, onda yadınıza salım ki, Bahanis ayrım kəndinin işğalı zamanı Dadaş Əsliyevin 4 nəfərdən ibarət ailə üzvləri və 3 nəfər kənd sakini ermənlər tərəfindən diri-diri yandırılıb. Yəni ermənlərin vəhşiləşmiş Təzəvəş şort ermənlərin e, belə ürəy ağrısından bütün bəşəriyyətin əleyhinə olan hərəkətləri haqqında biz e, çox e, məlumatlar almışıq. Lakin bu bahanis ayrında olan bu vəhşilik barəsində isə nədənsə informasiya qıtlığı var. Bu informasiya verilmir. Ancaq İbrahim Əzəribəy məs bu informasiyanı da öz dinləyicilərinin, tamaşaçılarının oxucularımın nəzərinə çatdırır. Publisist bu ərazilərin kəmiyyətinə də yazır, yetirir və o qeyd edir ki, bizim ümumi halda belə götürdükdə Xqlav ərazilərimizin kəmiyyəti 30 kvadrat kilometrdir. Publisist məqaləsində qeyd edir. Qaraqay, Dağlıq Qaraqay, Dağlıq Qaraqay ətrafı 7 rayonun işqalından danışarkən biz e, digər ərazilərimizi bax hələ indici qeyd etdiyimiz qərb ərazilərimizin işqalını da unutda bilmərik. Çünki belə olduqda işğal haqqında, təcavüz haqqında e, məlumatların sistemi pozulur. Və bu sistemin pozulması isə istər istəməz istər beynəlxalq aləmdə, istər yaxın xaricdə Yəni obyektiv reallıq haqqında düzgün informasiyanın formalaşmamasına gətirib çıxarır və bizim düşmən tərəfindən işğal olunmuş dəqiq nə qədər ərazilərimiz var, bax bu suala düzgün cavab verilməsində müəyyən çətinliklər meydana çıxır. Publisist qeyd edir: Hər birimizə planlı şəkildə və ya təsadüfən tam olmayan siyasi biliklər aşılanır. Azərbaycan əhalisinin bəlkə də 70-80 faizi Ermənistanın daxilində olan Azərbaycanın 3 eksklavından xəbərsizdir. Ancaq işğaldan söhbət gedəndə yalnız tamamilə işğal olunmuş 5 rayondan Kəlbəcər, Laçın, Zəngilan və Qubadlı, yəni bunu qeyd edir və rayon mərkəzləri işğalda olan kiçik ərazilərinə bəzilərinin nəzarət etdiyi Cəbrayıl, Füzuli, Ağdam və sair 3 rayondan, ümumilikdə isə 7 rayondan danışılır. İlçə olaraq, e, yəni ki bu e, belə danışıqlar e, istər-istəməz e, informasianın, yəni kül informasianın işğal haqqında obyektivliyinə, e, yəni onun e, tam bütövlüyünə dolğunluğuna mane olur. Odur ki, biz işğal olunmuş ərazilərimiz barədə əhaliyə, ictimaiyyətə, eyni zamanda beynəlxalq ictimaiyyətə düzgün məlumat verməliyik. Publisistin qarşıya qoyduğu irəli sürdüyü əsas məndə bax bundan ibarətdir. Möhtərm tamaşaçılar, sizin nəzərinizə çatdırım ki, tarixdən soraqlar verlişinin ənənəsi Onun özünə məxsus üslubu vardır. Bu baxımdan biz istənilən məlumatı ötəri şəkildə verməklə kifayətlənən deyilik. Odur ki, biz informasiyanın bütövlüyü, informasiyanın dolğunluğu, informasiyanın dəqiqliyi və eyni zamanda informasiyanın dərinliyi prinsipini əldə rəhbər tuturuq. Odur ki, bizim üslubumuzda tarixin dərin qatlarına baş vurmaq və onu dövrlə müasir zamanla əlaqələndirmək prinsipi vardır. Odur ki, Azərin neytral şərt millətçi verlər partiyasının sədri, liderimiz İbrahim Azərbey hal-hazırda sizə şərh etdiyim məqaləsində Dağlıq Qaraqax hanlığının tarixinə də bir e, siyasi ekskursiyadır. Onun siyasi ekskursiya etməkdə əsas məqsədi yenə də informasiyanın dərinliyi prinsipini qorumaqdır. Odur ki, məqalənin bu hissəsini də sizin nəzərinizə çatdırıram. Qara baxanlığı 1747-ci ildə Cavanşirlər sülaləsindən olan Pənahalı Xan İbrahim Xəlil Ağa Cavanşirin və Qızlarbəy ibn Bəyimin ailəsində 1693-cü ildə doğulub, yəni bu insan 1763-cü ildə vəfat edib. Ağdam rayonunun ərazisində dəfn edilib. E, yəni bu haqqında məlumat verir. Naxtçıvan, Cavad, Şəki, Gəncə, İrəvan, Şamaxı xanlıqları ilə həm sərhəd olan Aras çayından Göyçə gölünə qədər, Tərtər -tər çayından bütün düzənlikləri Zəngəzur, Bərğunşad, Dağlıq Qarabağ, Mehri, Tatəv, Sisyan daxili ümumiyyətdə 17 min kvadrat kilometr ərazisini əhatə etmişdir. Yəni Qarabağ xanlığının ərazisi publisist, yəni xanın Qarabağ xanının adına çəkməklə eyni zamanda da Qarabağın coğrafi səciyyəsini verir və bildirir. Xanlığın ərazisində 15729 ədəd Azərbaycanlı ailəsi, 4366 dənə isə ermənili, 15729 ədəd, yəni Azərbaycanlı ailəsi. 4366 dənə isə Erməni ailəsi yaşamışdır. Buxanlıq 1822-ci ildə kimi mövcud olmuşdur. İlkin paytaxtı isə indiki Ağcabədi rayonunun Kəbrli kəndi ərazisində yerləşən Bayat qalası. Yəni qala 1747-1751-ci illərdə deməli mövcud olub, bunu İbrahim Əzəb bəy qeyd edir. Ə, xanlığın ikinci paytaxtı isə Ağdam rayonunun ərazisində yerləşən Şahpulahq qalası, yəni 1751-152-ci illər, yəni bu illər arasında olub. Üçüncü paytaxtı isə 1752-1822-ci illərdə Şuşa kənd yaxınlığında Pənahabad və ya Şuşa adlandırılan qala müasir Şuşa rayonu ərazisində mövcud olmuşdur. Ə publisist bu məlumatları verdikdən sonra tarixi hadisələrin ardıcıllığı prinsipi üzrə hərəkət eləyir və bildirir Pənahalı xanım vəfatından sonra İbrahim Xəlifxan hakimiyyətə gəldi Qacarların birinci şahı Ağaməhəmməd Şah Qacar yəni onun haqqında İbrahim Əzərbayyın məlumat verir Yəni Cürcanda, İranla arasındakı Cürcan adlı bir yerdə doğulub, 1742-ci ilin 14 mart tarixində və 1797-ci ilin 7 iyul tarixində vəfat edib. Qacar bunu məlumat verir, Şuşada öldürülüb o və İranın Nəcəfdə dəfnolub. Və Qacar haqqında bu məlumatı verir. Qarabağ'a 2 dəfə 1795 və 1797-ci illərdə hücum edib və 1797-ci ildə Şuşa qalasını ələ keçirib. Şah Qazarı Şuşa'da qətlə yetir yetirdikdən sonra isə İbrahim daha doğrusu Şah Qazarı Şuşa'da qətlə yetirildikdən sonra isə İbrahim Xəlidxan hakimiyyətini bərpa eləyir. Bundan sonra isə 1805-ci ildə Rusiya generalı Sisyanov Yəni Sisyanov haqqında ə, yenə publisist məlumat verir ki, o 1754-cü ilin 20 sentyabrında Moskvada doğulub, 1806-cı ilin 20 fevralında isə Bakıda suiqəs nəticəsində vəfat edib və Tiflisdə dəfn olunub. Yəni bu o, Sisyanov haqqında məlumat verir. Bundan sonra isə Sisyanovla imzalanan müqavilədən danışır və bildirir ki, e, deməli Sisyanovla ə, Qarabağ xanı arasında Kürəkçay müqaviləsi imzalanıb 1805-ci ildə və bu müqavilə bağlanmaqla Qarabağ xanlığı Rus imperiyasının tərkibinə keçib. E, Publisist bu fakti verdikdən sonra postscriptum, yəni bir haşiyə çıxaraq onu da qeyd eləyir ki, Kürəkçay müqaviləsi 14 may 1805-ci ildə İelizaveta pol dairəsində, Kürəkçay yaxınlığında Şəki və Qara Baxanlıqlarının Rusiya imperiyasına birləşdirilməsi haqqında İbrahim Xəlil və İbrahim Xəlifxan və Sisyanov tərəfindən imzalanıb. Yəni müqavilənin imzalanma tarixinin xüsusi detallarını da publisist e, dəqiqliklə, dürüstlüklə nəzərə çatdırır. MÜZİK Təbii ki, bu Sisyanovla, deməli, Qarabağ xanı haqqında, ə, Qarabağ üzr istəyirəm, Qarabağ xanı arasında imzalanmış Kürəkçay müqaviləsi, ümumiyyətlə xanlıq barəsində məlumatlardan sonra publisist hal-hazırda Azərbaycanın ən ağır problemi olan, ən mürəkkəb, dünə düşən bu dağlıq Qarabağ probleminin 20-ci əsrdəki vəziyyətinə, bu 20-ci əsrdəki mərhələsinə e, deməli nüfuz eləyir və burada o artıq Dağlıq Qaraqaymaq Muxtar Vilayəti haqqında da məlumat verir və bildirir. Dağlıq Qaraqaymaq Muxtar Vilayəti SSR-in Sovetləri Mərkəzi İcrağa Komitəsinin Azərbaycan SSR-inin 4.4000 kvadrat kilometr ərazisində 7 iyul 1923-cü ildə yaradıldı və 26 noyabr 1991-ci ildə Azərbaycan Respublikasının Ali Şovetinin qərarı ilə bu inzibati ərazi vahidi ləğv edilib. Paytaxt şəhəri Xankəndi, yəni 6 oktyabr 1923-cü ildə Azərbaycan Mərkəzi İcraiyyət Komitəsinin qərarı ilə adı dəyişdirilərək Stepan Şamyanın şərəfinə Stepanakert adlandırılıb. Yəni bu toponim əslində azəri toponimidir. Yəni azəri toponimi kimi o xankəndidir. Yəni bizim tam azəri dilindədir. Lakin bu o dövrdə Stepan Şamyanın adına dəyişdirilib. Və bildiyiniz kimi Sovetlərdə belə adanlar çox olub. Yəni onlar başeviklərin ümumiyyətlə Sovet ideologiyasını təbliğ edən insanların, onun müdafiə edən insanların adlarına müəyyən ərazilər veriblər belə bir e, xoşa gəlməz hadisə, yəni belə bir bizi bu gün düyünə salan, yəni torpaqlarımızın bizim olduğunu sübut etməkdə bizi düyünə salan belə hadisələrdən biri də məsəl Stepan Şamyanun adına xan kəndinin verilməsidir. Yəni adın təhrif olunmasıdır. E, bu baxımdan e, Azəribəy, İbrahim Azəribəy, yəni e, hadisələrin inkişafını yenə nəzərdən keçirmir və bildirir ki 1991-ci ildən toponim yenidən öz tarixi formasına qayıdı və 1991-ci ildən yenidən Xankəndi adı, yəni təbii ki, bizim Azərbaycan dövlətinin Azərbaycan rəsmi e devletinin rəsmi sənədləri ilə yəni Dövlət İdarəetməsi Xanqəndi adlandırılıb və Xanqəndi adı bərpa edilmişdir. Əvvəllər Dağlıq Qarabağ Muxtar Vilayəti adlanan inzibati idarəetmə qurumuna daxil olan iri rayonların mərkəzləri barədə də publisistik qeyd edir və bildirir ki, ilk yerdə Ağdərə rayonu durur. Rayon 8 avqust 1930-cu ildə yaranıb 10 sentyabr 1939-cu ilə kimi adı Çerabet e, adlanıb. 1939-91-ci illərdə Mardakert adlanıb. 1992-ci ildən köynə adı Ağdərə adı bərpa edilib. Sonra Xocalı rayonu gəlir. Xocalı rayonu 26 noyabr 1991-ci ildə keçmiş Əsgəran rayonunun bazasında yaradılıb. Adı 936 kvadrat kilometr, əhalisi 27500 nəfərdir. Sonra Xocağənd rayonu gəlir və o 1992-ci ilə kimi Martuni rayonu adlanıb. Sonra Hadrut rayonu gəlir. Onun ilk adı 1923-cü ilədək Ağoğlan olub. 26 Noyabr 1991-ci ildən isə rayonun statusu ləğv edilərək Qocavə rayonunun ərazisinə birləşdirilibdir. Sonra Şuşa rayonu gəlir. Yəni 8 avqust 1930-cu ildə yaradılıb rayon. Ərazisi 289 kvadrat kilometr, əhalisi 32800 nəfər olubdur. Təsadüf ki, 8 may 1992-ci ildən ermənlilər tərəfindən işğal olunub. 1989-cu ilin məlumatına əsasən Dağlıq Qarabağda həmin illərdə publisist qeyd edir ki, Dağlıq Qarabağ Muxtar Vilayəti adlanırdı. 145.403 dənə erməni 403 dənə erməni, 40.336 nəfər Azərbaycanlı, 2050 nəfər isə başqa millətlərdən olan əhali burada yaşayıb. Bax, görürsünüzmü? Möhtərəm tamaşaçılar, publisistin apardığı bu siyasi ekskurs fonunda biz arxalı köpek qurt basar məsəlinin də belə desək el dilində yəni təcəssümünü görürük ki, yəni ki ermənlər öz havadarlarının köməyi nəticəsində nə dərəcədə həyasızlıqlara yol veriblər, azəri milli adlarını, hətta ərazilərdən siliblər və o oralara özlərinin qondarma adlarını veriblər. Bu isə təəssüf ki, bizə dərs olmalıdır, özü də ibrət dərs olmalıdır. Mərhəm tamaşaçılar, siz yəqin ki, publisistin məlumatları, qeydləri, faktları əsasında oradakı ermənlərin və azərlərin sayı nisbəti Ümumiyyətlə tarixi həqiqətləri barəsində müəyyən məlumatlar əldə etdiniz. Baxımdan həmin axırda biz məqalənin əsas məzmunu sizə çatdırmaqda davam edirik. Publisist qeyd edir. Dağlıq Qarabağ Muxtar Vilayətinə aid olan 6 rayondan Xankəndi, Ağdərə, Xocavənd, Əsgəran, Şuşa və Hadrud. Yalnız Şuşa rayonunda 18679 nəfər Azərbaycanlı olmaqla 14030 dənə erməni yaşayır. Görürsünüzmü? Fərq nisbətində dərəcədədi. Azərlərin, Azərbaycanlıların sayı orada üstündü. Təbii ki, belə də olmalı idi. Çünki axı bu torpaq məhz azədi torpağıdır. Azərbaycan torpağıdır. Ə digər rayonlarda isə ermənlərin planlı şəkildə süni olmaqla məskunlaşdırılması və yerli əhalinin əksəriyyətini təşkil etməsi məsələsi isə təbii ki, onların ermənlərin xarizədəki havadarlarının əliylə həyata keçirilmişdir. Publisist bildirir. Sual olunur. Azərbaycanın tərkibində olan Dağlıq Qaraqaymaq Muxtar Vilayətində Azərbaycanlıların sayı azlığını o vaxtki respublika rəhbərləri görmürdülərmi? Kimlər onlara bu dezbalansı tənzimləməyə mane olurdu? Məgər milyonlarla sayda olan Azərbaycanlı əhalini bu ə, erməniləşdirən ə, bu erməniləşdirilən rayonlarımıza köçürüb şərait yaradıb məskunlaşdırmaq olmazdımı? Polisiz Burada həm sual həm nida işarəsi qoyulur. Yəni ki, bu suallı və nidalı bir cümlədir. Həqiqətən həyəcan təbildir və haqlı olaraq bu lisiz qeyd edir bunu. Bəli, əminliklə demək olar ki, ən böyük günah bizim dırnaq arası baş bilənlərimizdədir. Bizimkilər əhalini Zeynəb Xanlarovun qardaş olub Hayastan Azərbaycan mahnısının və bu kimi dırnaq arası beynəlmələr cəfəngyatların sədaları altında yatızdıran zamanlarda keçmiş SSRİ dövlətinin o zamanlar eşşək kimi işləmək mükafatı rəmzi olan keçici bayraqları ilə bayraqları üzr istəyirəm ilbəil il sıralandığı illərdə Ermənistan SSR-i isə öz ermənilərini mərhələlərlə Dağlıq Qarabağ müxtar vilayətində məskunlaşdırmaqda davam edirdi, yəni bu işlə məşğul idi. Bəli, məs bu dırnaqarası beynəlməlcilik tərbiyəsinin və dırnaqarası kommunist eşki təbliğatının acı nəticələri 1987-ci ildən başlayaraq Azərbaycan torpaqlarının bəlasına çevrildi. Bu kimi real azınacaqlı səbəblər yüzlərlə olur. Bəli. Publisist çox ürək ağrısı ilə bunu qeyd edir. Və haqlı olaraq tənqid edir ki biz məhnələrlə, elə publisistin öz təbiri ilə desə, boş-boş cəfəngatla məşğul olduğumuz dövrlərdə düşmən fəal iş aparırdı. Bax, həmin o işin o e, siyasətin, yəni düşmən siyasətinin acı meyvələri bu gün bizim e, həm e, tariximizi acılyıb, həyatımızı acılyıb. Ümumiyyətlə bizim taleyimizə öz mənfi təsirini göstərib. Bax bütün bunlar niyə görə baş vermişdir? Mən ona görə ki, publisist Azəri Neytral səkmilə səbərlər partiyasının lideri İbrahim Azəri bəyin öz məqalələrində dəfələrlə qeyd etdiyi kimi, səlist mantiqi düşüncə təlimindən biz uzaq düşmüşük və uzaq düşdüyümüzə görə də biz sanki e, Gözü bağlı ıı, sanki necə deyirlər çörtəbi hərəkətlərə yol vermiş. Ancaq düşmən isə ağlı, gözü açıq, ayıq fəaliyyət göstərmişdir. Bu isə bax gördüyünüz kimi bu gün öz nəticəsini verməkdədir. Məqalənin ə, davamına ə, nəzər salaq polisiz qeyd edir. Nə isə qayda mövzuya. Dağlıq Qarabağ münaqişəsinin başlanması tarixi İlmi fevral 1988-ci ildən hesablanır. 1805-ci ildə Qarabağ xanlığı Rusiya imperiyasının tərkibinə daxil edildikdən sonra isə ilk dəfə 1823-cü ildə əhalinin siyahəyə alınması zamanı Dırnaqalası darıq Qarabağ ərazisində yaşayan 18563 ailədən yalnız 1559 ailə Erməni ailəsi olmuşdur. Türkmən çay müqaviləsi, yəni müqavilənin tarixini bu blisist mötərizədə qeyd edir. 10 fevral 1828-ci ildə Təbriz yaxınlığında Türkmən çayçan kəndində Qacarlar dövləti ilə Rusiya arasında Abbas Mirzə və İvan Paskevis tərəfindən imzalanıb. Bu müqaviləyə əsasən İrəvan, Naxçıvan və Talış xanlığının bir hissəsi Rusiya imperiyasına birləşdirilmişdir. Məs bu müqavilənin əsasında yalnız 1828-30 illərdə Osmanlıyədən, yəni Türkiyə deyirlər indi ona 84 min dənə və Qacarlardan, İrandan 40 min dənə erməni köçürülərək İravan və Yelizavetopol Cəncixanlıqlarında Ağdərə rayonunun ərazisində məskunlaşdırılmışdır. Bax, gördüyünüz kimi Deməli, bu Rusiya imperiyasının ərazisində bu ermənləşdirilmə siyasəti barəsində pulisistin faktlarıdır. Özü də elə faktlardır ki, bu faktlar bir göz dağı kimi, necə deyirlər, bu gün bizim gözümüzün qarşısındadır. Ona görə ki, bax vaxtında yol verdiyimiz səhvlərin nəticəsi bu gün özünü göstərir. Pulisist tarixdən soraqlar verməkdə davam edir və qeyd edir ki, 1905-ci ildə yalnız fevral ayı ərzində Naxtəvanda, Bakıda, Zəngəzurda, Qarabağda, Gəncədə, Şamaxıda erməni terrorçuları 50 min nəfər Azərbaycanlını öldürmüşlər, qətllə yetirmişlər. 26 dekabr 1905-ci ildə Ağdərə rayonunun Ümidli kəndinin 500 nəfər sakini öldürülmüşdür. Yalnız bir gün ərzində 17 mart 1918-ci ildə Urmiya şəhərində 10 min nəfərdən çox Azərbaycanlını ermənlər qətlä yetirmişlər. İrəvan quberniyasında 1918-ci ildə 199 Azərbaycanlı kənd yandırılmış, 135 min sakin öz ev eşiklərindən qovulmuşdur. 18 mart 1918-ci ildə Şamaxı qəzasının 53 kəndində 8027 nəfər qətllə yetirilmişdir. Yəni Bakıda 18000 nəfər Azərbaycanlı öldürülmüşdür. 1918-ci ilin yay və payızında Zəngəzur qəzasında 7729 nəfər Azərbaycanlı ermənlər tərəfindən qətllə yetirilmişdir. Ermənlərin Azərbaycan xalqının başına gətirdiyi fəvaciyələr. Ermənlərin azarlar üçün urduqları siyasi torlar və siyasi terrorlar. Bunlar tarixdə olduqca çoxdur. Və bu barədə olduqca faktlar, yəni olduqca çox faktlar, məlumatlar mövcuddur. Ancaq Bu məsələlərin çərilsində e, diqqəti cəlb edən daha bir nüans var. Bu nüans nədir? Bu 1918-ci ilin o may hadisələri ilə bağlıdır. Mart yox, may hadisələri. Yəni o Azərbaycan Demokratik Respublikası ki, deyirlər, yəni həmin o demokratik respublika dövründə elə xoşa gəlməz elə neqativ momentlər, elə neqativ məqamlar baş vermişdir ki, bunlar hətta bizim işğal olunmuş ərazilərimizin rəsmiləşdirilməsi bir növ anlamına da gəlmişdir və bu isə azərlərə, azərbaycanlılara, Azərbaycanə vurulan böyük zərbələr olub. Bu zərbələrdə bizim qardaş deyib öydüyümüz o Osmanlıyəllərin indi onlar özlərinə türk deyirlər, əslində Osmanlıyəllər də onlar və Osmanlıyəllərin bizə dırnaq arası hansı qardaşlıqları etdiklərini də İbrahim Əzərzəbəy dəfələrlə öz məqalələrində göstərib və onların bu riyakarlıqlarını, onların bu ikiyüzlülüklerini haqlı olaraq ifşa etmişdir. Məqaləyə diqqət yetirək. 29 may 1918-ci ildə Azərbaycanın Milli Şurası İrəvanın İrəvanı Ermənistan'a verdi. 1 dekabr 1920-ci ildə Zəngəzur məhəlləsinin yarısından çoxu ermənilərə verildi. 1930-cu ildə Naxtəvan Muxtar Respublikasının əldə rə Levas, Astazur yaşayış məntəqələri, Mehri rayonu yaradaraq onun ərazisinə verilir. 1938-ci ildə Naxtivan Muxtar Respublikasının Sədərək və Kərçi kəndlərinin çox hissəsi Ermənistana verilir. 1947-53-cü illərdə Ermənistandan 150 min nəfərdən çox Azərbaycanlı Azərbaycana köçürülür. 1969-cu ildə Laçın rayonunun Qaragöl ərazisinin Kəlbəcərin Zod Qızıl yatağı ərazisi Qubadlının çay zəmi ərazisi, Qazağın kəmərli ərazisi Ermənistana verilir. 1982-ci ildə Qazağın İncədərə yaylağı, Kəmərli, Aslanbəyli, Qaynaqlı kəndləri ərazisinin bir hissəsi 1986-cı ildə Qazağın 2500 hektar ərazisi Ermənistana verilmişdir. Bax, möhtərəm tamaşaçılar, 20-ci əsrin reallıqları budur. Bu reallıqlar onu göstərir, onu sübut edir ki, tarixin dərslərindən düzgün nəticə çıxara bilməməyimiz və bu nəticələri çıxaraq vahid bir yumruq olaraq, bir azəri milləti olaraq, bir Azərbaycan olaraq irəli getməməyimiz, e, necə deyirlər, şəxsi maraqların ictimai maraqlardan çoxumuzun üstün tutması bax bizi belə faciələrə gətirib çıxarmışdır. Bax bizi bu gün belə dəhşətlərlə üz-üzə qoymuşdur. Publisist çox haqlıdır. O qeyd edir. 1987-ci ildə Akademik Abel Adambekyanın təklifi ilə Parisdə Erməni Ümummilli Konqresində Dırnaqarası, e, yəni indi ona Dırnaqarası Dağlıq Qarabağ Respublikası deyillər də, indi yəni Dırnaqarası Dağlıq Qarabağdır. Amma o dövrdə isə Dağlıq Qarabağın ə, e, yəni müxtar vilayətinin daha doğrusu Azərbaycanın Dağlıq Qarabağ müxtar vilayətinin Ermənistanla birləşdirilməsi barəsində qərar verilir. Və 1987-ci ilin oktyabr ayında İravanda Levon Terpetranyan və Igor Muradianın rəhbərliyi altında Qarabağ komitəsinin ilk mitinqi keçirilir. 13 fevral 1988-ci ildə həm Bakıda Qarabağ bizimdir şüarı ilə və həm də İravanda Ermənistanı türklərdən təmizləməli, Ermənistanda yalnız ermənlər yaşamalıdır şüarları ilə yürüüşlər baş vermişdir. Yəni bunlar yaxın tarixin 20-ci əsrin, tarixin hadisələridir və çox da uzaqda deyil. Çox da uzaqda olmadığına görə də onun onun reallıq nəfəsi, reallıq qoxusu hərədə duyulur. Budsiz qeyd edir. Onlarla hər iki tərəfin mitinqləri baş tutur. Və nəhayət 15 iyun 1988-ci ildə Ermənistan Ali Soveti Dağlıq Qarabağı Ermənistana birləşdirmək qərarını qəbul eləyir. 28 dekabr 1988-ci ildə Ermənistandan 250 min nəfərdən çox Azərbaycanlının deportasiya edilməsi tam başa çatdırılır. 10 yanvar 1989-cu ildə SSR-i Ali Soveti Dağlıq Qarabağ ərazisində xüsusi idarə komitəsi yaradır. Bu komitəyə 5 rus, 1 azərbaycanlı, 2 erməni daxil olmaqla Arkadi Volski rəhbər təyin edilir. Görürsünüzmü? Torpaq bizim, azərlərin. Ancaq hətta komitə yaradılarkən belə Bir Azərbaycanlı, 2 Erməni. Yəni burada da ermənlərə üstünlük verilir. Yəni gəlmələrə, torpağın, vətənin, yurdun öz insanları bir kənarda qalır, ancaq bura dürtürilmiş ermənlərə üstünlük verilir. Tarixin istəzası, tarixin acı istəzası bax budur. Bu bizis qeyd edir. Rəsmi məlumatlarda Qara Bağ münəqişəsi illərində Cirov götürülənlərin əsir və itkin düşmüşlərin ümumi sayı 2007-ci ilin məlumatında 4354 nəfər olduğu bildirilir ki, bunlardan da 3504 nəfəri hərbçi, 841 nəfəri mülki şəxslər, 9 nəfəri isə mülki və ya hərbçi olmuşdur. Yəni bu insanlar Yəni bu aşkar olunmuşdur. Mülki şəxslərdən isə 47 nəfəri uşaq, 268 nəfəri qadın, 371 nəfəri qocadır. 25 fevraldan 26-ya, 26 fevrala keçən gecə, yəni 1992-ci ildə baş vermiş Xocalı soyqurumundan artıq 28 il ötür. Bəli. Biz Azərbaycanların soyqurumu günü ilə bağlı daxil etdiyimiz bu mövzudan danışarkən mütləq Xocalı fəciəsini yada salmalıyıq və publisist elə məqamında yerində bu məsələyə toxunur və qeyd edir. E, dövlətin, e, deməli, daha doğrusu SSRİ dövlətinin Xankəndi yaxınlığında yerləşən 366 saylı moto atıcı hərbi hissəsinin köməyi ilə Erməni terrorçularının törətdiyi bu terror nəticəsində 63 nəfər uşaq 106 nəfər qadın, 70 nəfər qoca olmaqla ümumilikdə 613 nəfər həlak olmuşdur. 487 nəfər yaralanmışdır. 1275 nəfər əsir götürülüb. 150 nəfər itkin düşü. Onu da qeyd eləyim ki, Xocalı fəciəsinin münövvrəsi 30 oktyabr 1991-ci ildən Xocalı ilə avtomobil əlaqəsinin tam kəsilməsi və əlaqələrin yalnız vertolyotlarla aparılması ilə Xocalının tam blokadası ilə başlanıb. 2 yanvar 1992-ci ildən Xocalıya elektrik enerjisinin verilməsi dayandırılmışdır. 12 fevral 1992-ci ildə Şuşa rayonunun Quşçular və Malıbəyli kəndləri dağıdılmış Daşmalıbəylidə 50 nəfər Azərbaycanlı öldürülmüşdür. Xocalı fəciəsindən 2 gün sonra Azərbaycanın 2 vertolyotu hadisə yerinə uça bilsələr də 4 məyit götürmə imkanları olub. Yalnız martın 1-də yerli və xarici jurnalistlər hadisənin bütün dəhşətlərinin videolaşdırılmasına və e, sənədləşdirilməsinə imkan tapmışlar. Gördüyünüz kimi, azərlərin, Azərbaycanlıların, Azərbaycan azəri an məmləkətinin əzəli sakinlərinin başına gətirilmiş fəciələr nə qədər dəhşətlidir, nə qədər acınacaqlıdır. Və bu azınlığın miqyası da təəssüf ki, günü-gündən böyüyür. Halbuki biz bir yumruq olub onun miqyasını kiçiltmək və tamamilə Azərbaycana, ağzəri ana, azərlərə vurulan bu yaraları tamamilə sağaltmalıyıq. Publisist qeyd etdiyi məqaləsində göründüyü kimi 1800-cü ildən 1990-cı illərə, yəni illərə qədər, yəni 190 illər ərzində ermənlər tərəfindən 500 minindən çox azərbaycanlı qətlə yetirilmişdir. Bəli, ermənlərin bütün dünyaya yaydığı nəğrəsi erməni soyqırımı fantaziyalarla e, fantaziyalarının qarşısında bax siz rəqəmləri görün. Azərbaycanlıların 190 ildən çox müddət mərhələlərlə davam edən və sənədləşdirilmiş soyqırımları isə dünyada heç kimə lazım deyil. Deyincə Azərbaycanlıların soyqırımı məsələsində dünyanın laqeyd etdiyi Artxıq Ermənistanın Azərbaycan torpaqlarını işğal etməsi, qeyri işğal etməsi, qeyds şərtsiz bu işğalə son qoyulması çağırışlarına BMT qatnama qəbul etsə də, bu qatnamələr də təəssüf ki, yerinə yetirilmir və İbrahim Məzər bəy həmin qatnamələri də xatırladır və bildirir. 1. BMT Təşkilat Təhlükəsizlik Şurası 30 aprel 1993-cü ildə 822 saylı qətnamə qəbul edib. 2-ci BMT Təhlükəsizlik Şurası 29 iyul 1993-cü ildə 853 saylı qətnamə qəbul edib. 3-cü BMT Təhlükəsizlik Şurası 14 oktyabr 1993-cü ildə yenə də yəni bu Ermənlərin işğalı ilə bağlı 874 saylı qətnamə qəbul edib. Nəhayət, e, deməli 4-cü 12 Noyabr 1993-cü ildə 884 saylı qətnamə qəbul olunub, lakin bu qətnamələrin heç birinə Ermənistan məhəl qoymur. Bəli, hörmətli tamaşaçılar, bax dünya çorçardır. Bizim fəciəyimizə, bizim dəhşətlərimizə, vətənimizin parçalanmasına, işğal olunmasına Təcavüzkarın hücumuna məruz qalmasına dünya birliyi kör çardır. Yəni nə görmək istəmir, nə eşitmək istəmir. Çox təəssüf ki. E, Publisist qeyd edir. Azərbaycan, Ermənistan, Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə əlaqədar BMT Təhlükəsizlik Şurasının 4 qərarı, BMT Təşkilatının sədrinin 7 bəyanatı, yəni bu bəyanatları da qeyd edir. 12 may 1992, 26 avqust 1992, 27 oktyabr 1992, 29 yanvar 1993, 6 aprel 1993, 18 avqust 1993, 26 aprel 1995-ci illərdə, yəni VMDT Şura Sədrinin bəyanatlarını xatırladır. Yəni bu bəyanatlar da verilib, lakin nəticə yoxdur eyni zamanda. Publisist qeyd edir ki, adatətən qəbul etdiyi 7 sənəd, onları da qeyd edir. Bu biz Avropa Birliyinin qəbul etdiyi 7 sənəd, Avropa Şurası Parlament Assambleyasının qəbul etdiyi 11 sənəd, İslam Konfransının təşkilatının qəbul etdiyi 16 qətnamə və s. bu kimi beynəlxalq qurumların qəbul etdiyi heç bir sənəd Ermənistan üçün e, dırnaqarası Azərbaycan qeyd etdiyi kimi, İbrahim Azərbaycan qeyd etdiyi kimi, qoz yerində belə hesab olunmur. Müasir dünya çorçar siyasi yanaşmada davam edir. Gördüyünüz, eşitdiyiniz kimi, hörmətli tamaşaçılar, Dünya Birliyi, dünya digər ölkələr Azərbaycanın faciələrinə, Azərbaycan, Azəri an məmləkətinin işğalına hələ də çorçar münasibət paslidir. Bu çor çar münasibət isə təbii ki, hər bir azərin, daha doğrusu vicdanlı, təmiz qanlı, ruhlu, məsləklə azərinə ürəyini ağrıtmaqla yanaşı, eyni zamanda onu mübarizəyə ruhlandırmalıdır. Elə bir mübarizəyə ki, bu mübarizə Azərbaycanın tarixi ərazilərinin bərpa olunması ilə Azərbaycanın azəri am məmləkətinin öz tarixinin möhtəşəmliyini bərpa etməsi ilə nəticələnməlidir. Təbii ki, biz bu sözləri elə bir zamanda tələffüz eləyirik ki, artıq qarşıdan azərlərin 6029-cu ili gəlir. Müddətdə ki, qarşıdan gələn azəri milli təqvimə görə 6029-cu il bizim üçün, yəni millətimiz üçün, vətənimiz üçün, xalqımız üçün düşərlə olacaqdır. Elə ona görə də mən necə ekspozisiyada başladığım kimi və eləcə də verlişin sonunda, tarixdən sonraqlar verlişinin sonunda da nikbin notlarla qurtarmak istəyirəm. Var olsun Azərbaycan, var olsun azəri milləti. 6029-cu il Azəri milləti üçün, Azərbaycan üçün uğur gətirsin. Azərbaycan üçün uğurlu il olsun. Hələliksə sağ olun, salamat qalın növbədarım tamaşaçılar. Xaridən suallar verlişinin növbəti aprel ayında görüşənədək.